Herkese selamlar. Ben Elvin. Yeni videomuzla karşınızdayım. Bu defeki videomuzda Kristal Hall'dan Ses Azerbaycan'ın merkezindeyi. Məhz burada nelerin baş verdiğini birazdan sizlere göstereceğim. Elə isə sözü çox satmadan gəlin başlayaq. Çok heyecanlıyım. Ben de, iyiyim. Yani onların yerini biz heyecanlarım açıq hal-hazırda. Dəstək olur. Kimi dəstək edirsiniz? Hamını. Kime səs göndərəcəksin? Bir telefondan bir səs göndərmək olur. Mən iki dənə səs göndərmişim. Birini Nadirə göndərdim, birini Leyla'ya. Please don't ask this one. Çünki hamısı bir-birindən istedadlıdır və hamısı möhtəşəmdir, hamısı layiqdir. Hamısına dəstək olur. Siz səs göndərmişsiniz artıq? Səs göndərmişsiniz? Hələ yox. Onda birazdan yaxınlaşıb mesaja baxmaq üçün yenə yaxınlaşacağıq.